Uşaqlar, xüsusilə də birinci siniflər, təyin edilmiş saatda məktəbdə olmaq lazımdır. Gecikmək nədir? Niyə hər gün eyni saatda sinifə çatmalıdır anlayışlarını dərk etmir? Anlamadıqları nəyəsə görə danlanmaq isə onlarda ümumiyyətlə neqativ emosiyalar yaradır. Beləliklə də gərgin, tənbehlə oyadılan məktəblilərdə təhsil ocağına qarşı nifrət yaranır. Valideynlər səhərlər övladlarını nəvazişlə oyatmağı vərdiş etməlidir. Bu sözləri bioloji təbabət klinikasının uşaq nevroloqu Rəyinə Feyruz qızı deyib. İstənilən halda əgər uşaqlar aqressiv şəkildə işgəncə ilə, deyək ki, qışqıra-qışqıra onları güclə yerindən oyadıb məktəbə aparırlarsa, onlarda məktəbə qarşı bir nifrət hissi oyanır və onlar məktəbi sevmirlər və buna görə də məktəbə getməkdən bəzən belə imtina edirlər. Hətta onların növbəti davamiyyətinə, yəni dərs vaxtı olan davamiyyətinə belə təsir göstərir. Onlar məktəbdə yuxulu olurlar, başlarını partaya qoyurlar, müəllimə diqqətləri zəif olur, qavraya bilmirlər və yaxud da demək olar ki, bütün dərs boyunca ağlayır. Yıllar, fikirləri qalır evdə, nə vaxt mən evə gedərəm, yenə də yataram. Uşaqlar bu kimi yuxulluqla, yəni buna fizioloji yuxulluq deyilir. Əslində bu patoloji bir hal sayılmır. Yəni funksional olaraq valideynlərin uşaqlara bu kimi yanaşması uşaqlarda məktəbə qarşı həm aqressiyan olmasına, həm də onların tədrisinə, təhsilinə mənfi təsir göstərir. Nevroloq həmçinin məktəblilərin yuxu saatı ilə də bağlı maraqlı məlumat verib. Ümumiyyətlə, uşaqların normal yuxu saatı adətən saat 10-a qədər uşaqlar artıq yatmalıdırlar. Çünki gec saatlarında yuxuya gedən uşaqların istənilən halda müəyyən problemləri olur. Əgər uşaqlar səhər erkən olaraq oyadılmalıdırlarsa, valideyn artıq bilməlidir ki, uşağı hansı saatda yatıstırmalıdır və bu uşaqda bir adəti hal almalıdır. Və yenə də bunu uşaqlara sevə-sevə etmək lazımdır. Yəni, bax, oyuncaqların yatıb, sən də yatmalısan, sabah səni dostların gözləyir, sabah məktəbə gedəcəksən. Həkim, məktəblilərin qida və yuxu rejimində də xüsusi diqqətlə yanaşmağının vacibliyini vurğulayıb.